Azərbaycan İstilik Elektrik Stansiyasında aparılan yenidən qurma işləri çərçivəsində artıq 8 enerji bloklu stansiyanın 5-ci, 6-cı, 7-ci və 8-ci bloklarında işlər yekunlaşmaq üzrədir. Təmirinə başlanacaq digər 4 enerji blokunda ilin sonuna kimi işlər yekunlaşacaq. Paralel olaraq 500 kilovoltluq 4 yuvadan ibarət yarım stansiyanın 3 yuvasında işlər bitib. 4-cü yuvada isə yekunlaşmaq üzrədir. Yenidə qurma işləri nəticəsində 500 kilovoltluq açıq paylayıcı qurğuda 90-95% işlər yekunlaşmışdır. 330 kilovoltluq paylayıcı qurğuda isə bir dövrədə işlər yekunlaşıb, 6-cı dövrədə digər dövrədə işlər gedir. Bundan başqa su kanalının beton qatının yenilənməsi işləri başa çatıb və Qarabağ kanalının üzərində əhali üçün tikilən körpünün tikintisi yekunlaşır və bu günlərdə asfalt qatının vurulması prosesi həyata keçiriləcək. Həmçinin Azərbaycan İstilik Elektrik Stansiyasının 6 mərtəbəli mühəndis korpusu tamamilə yenidən qurulub. Yeni tikilən baş idarəetmə mərkəzində isə işlər yekunlaşmaq mərhələsinə daxil olub. Azərbaycan İstilik Elektrik Stansiyasının idarəetmə mərkəzində hündürlüyü 3, eni 24 metr məsafədə monitorlar yerləşdiriləcək ki, həmin monitorlar vasitəsilə 8 enerji bloku ayrı-ayrılıqda seksiyalar üzrə göstəriləcək. Ümumilikdə isə Azərbaycan İstilik Elektrik Stansiyasının avtomatik idarə etməsi məhz buradan həyata keçiriləcək. Bundan əlavə, elektrik stansiyasının azot-oksigen, hava kompresor sahələrində, yağ və reagent təsərrüfatında, kimya sexində tikinti işləri başa çatıb. Son yoxlama sınaq işləri aparılır. Eyni zamanda 6 kilometr məsafədə ərazinin hasarlanması və digər istiqamətlərdə də işlər sürətlə davam etdirilir. Azərbaycan İstilik Elektrik Stansiyasının yenidən qurulması prosesinin gələn ilin birinci yarısında yekunlaşdırılması planlaşdırılıb.